Türkiyədə bir iş adamı Sədrəddin bəy zəng etdi ki, bəs sizə maşın hədiyyə etmək istəyirik. Bəs təklif elədi. Səlbərdə, Bəşirli Səlbərdə yəni qəbul etdi. Biz orada özünlə görüşə bilmədik. Canlı belə telefon bağlantımız oldu, danışdı. Təşəkkürümüzü bildirdik. Biz oradan çıxdıq gəldi. Hətta adlı yanındayıq. Türkiyədə kömək məqsədindən gəlmişik. Bəli, maşın sənədləşi vardı. Biz oradan çıxdıq gəldi, artıq Türkiyədəyik.